Təbibin Qusar rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsin baş direktoru vəzifəsindən azad edilib. Sferas xəbər verir ki, təbib sədri Vüqar Qurbanov 2023-cü il noyabr ayının 23-də Qusar xəstəxanasına direktor təyin etdiyi Pərviz Məhsimovla bağlanan müqabiləyə 3 ayın tamamında fevralın 23-də xitam verib. Bizim medianın əldə etdiyi məlumata görə yeni baş direktor sınaq müddətində özünü doğrulda bilməyib. Qusar rayon mərkəzi xəstəxanasının İctimaiyyətlə Əlaqələr şöbəsindən fakt təsdiqlənib. Bildirilib ki, təbibdən Pərviz Məhsimovun müqaviləsinə xitam verilməsi barədə məktub daxil olub.